daxil olarkən darəvə hərəkətdə olan e, naqil vasitələrinə yol verməliyik. <Sessizlik> Həcirə düşünə davam etdirmək üçün siz nə etməlisiz? Sağdan gələn avtomobillə yol verməliyik. Siz sola dönərkən ee mən diqqətim sağında yerləşinə görə yol açı birinci keçin. siz sola dönərkən məkataba bilənə yol verməlisiniz. Düzünə hər kəsə mə tramvaya yol verməlisiniz. Tramvay yalnız depodan çıxanda digər nəqliyyat vasitələrinə yol verməlidir. Digər hallarda onlar hər kəs üstündə malikdir. Bəli, tramvaya yol verməliyik. Sağa dönərkən yol açını birinci keçməli. Çünki mən həmin nəqliyyat vasitəsinin sağında yerləşirəm. Siz sola dönmək istəyirsinizsə nə etməlisiniz? Sola dönərkən min kitabın məndən sağda yerləşməyə görə ona yol verməlisiniz. Siz sağa dönmək istəyirsinizsə nə etməlisiniz? Eə. Burada yol açının birinci keçmədiyə. Çünki sağa dönərkən mən motosikl də hərəkətə mənə yaratmıram. Mini katabı olsa, düzünə sağa hərəkət edən nəqliyyat vasitələrinə yol verməlidir. Düzünə hərəkət edən zəhmət olmasa tramvaya yol verməlisiniz. Bəli. Siz yol açını düzünə keçmək istəyirsinizsə, bu aldı kətəbinə yol verməyəsiniz. Mənim sağımda yerləşdiyinə görə, bəli. Siz sola dönmək istəyəndə nə etməlisiniz? Eee, sola dönə önə zaman tramvaya yol verməlisiniz. Siz geriyə dönmək istəyəndə nə etməlisiniz? Mən geriyə dönərkən, eee, həmin nəqliyyat vasitəsinin mənim sağıma düşdüyünə görə, o nəqliyyat vasitəsinə təbii olaraq e, yol Yerli mərədə yolaca çıxıb avtomobila yol verdikdən sonra geriyə deməyə başa çatdırmalısınız. Siz sola dönmək istədiyiniz zalda nə etməlisiniz? Mən digər nəvası sahında yerləşməyə görə e, yolaca birinci keçməlidir. Siz sola dönmək istəyiniz zalda nə etməlisiniz? Yenə də yolaca birinci keçməlidir. Bizdə hər kəs zaman tramvaya yol verməlidir. Bəli. Siz solda mısınız, istərsiz kimə yol verməlisiniz? Təbii olaraq, eee, hər iki nəqliyyat vasitəsinə, çünki hər ikisi mənim sağımda yerləşir. Siz yol ağının düzünə keçmək istəyirsiniz. Bağlı kimə yol verməlisiniz? Yenə də hər ikinə də baxın. Tramvay üstün gəmləyidir. Yukat automobildə sağımda yerləşir. Yol ağzı düzünə keçmək istəyirsinizsə, onda nəyə itməyisiniz? Bir dəqiqə eləyim ki, digər sürücülə inşallah quraşalım evsahi. Yalnız depodan çıxanda tramvay digə yol e, e, nəqliyyat vasitəyinə yol verməlidir. Vallah biz tramvaya yol verməliyik, niyə kitab avtobus da bizi gözlənməli deyir? Yol ağzı düzünə keçmək istədiyiniz halda Nə etməlisiniz? Yenə də həmənki qaydada olmalıdır. Tramvaya yol verin. Siz yol axını düzünə keçmək istəyirsiniz. Bu halda kimə yol verməlisiniz? Ancaq tramvaya. Siz yol axını düzünə keçmək istəyirsiniz. Bu halda kimə yol verməlisiniz? Hər iki tramvaya. Setuvarın sarı ve enli ışığının sonması düzünde hareket ederken siz ne etmelisiniz? E, ee, sarı ve enli ışığının yanı ya setuvarın harap olmasını bildirir ya da burada e, nizamlanmayan yol harcı olduğunu bildirir. Ona göre biz de burada <coughs> sağımızda olan atarbasına yol vermeliyiz. Siz sool dömə istədiyiniz yolda nə etməlisiniz? Biz burada ələmətlə olan yolların kəsişməsində yük otomatə də yol verməli, qarşıdan gedən nəqliyyat vasitəsinə, çünki onun hərəkət etdiyi zolağa çıxırıq. Siz yolağın düzünə keçmək istədiyiniz yolda üstünlükə maaixsiniz. Siz yol ağzını düzünə keçmək istədiyiniz halda, bu avto kütəmə yol verməlisiz. Bəli. Bu nişan qarşıdır ki, həttupikin olduğunu bildirir. Lakin hərəkət üstünlüyünü bildirmir. Ona görə yük otomatamə yol verməyiniz lazımdır. Siz yol ağzını düzünə keçmək istədiyinizi sağda. Torpaq yoldan çıxan kütəmə yol verməlisiz. Torpaq yoldan çıxan yük otomatamə Diğer asla beton örtülü yol nispeten e, iki, ikinci dereceli yoldadır. Ona göre de biz baş yolda olduğumuza göre yol vermeli değiliz. Siz yol az düzüne ne istiyorsunuz. Bu alda sarı şerit sinyali, veren ardamobile yol vermelisiniz. Burada. E, Biz baş yoldayıq, eyni zamanda o da baş yoldadır. E, həmin avtomobilə və sağdakı avtomobillə yol verməlidir. Xeyr. <laughs> Mətəskəçi bu şəraitdə istə yol verməyə borcludur. Bəli. O avtomagistrada çıxarsa məndə digərlərinə yol verməlidir. <laughs> Hərəkətə davam etməyəsiniz sadə niyə etməyisiniz? Tarişan göy işığı və xüsusiyyətinə vəratımlara yol verməlidir. Siz görə dönmək istəyinizdə nə etməlisiniz? E, biz baş yoldayıq. Yük daşıyırıq. İkinci dərəcəli yollarda bizə yol verməlidir. E, Geriə dönəndə isə məhz minlərlə yol verəndə səri geri dönmək